Son vaxtlar səsi sorağı gəlməyən sabiq deputat, xalq artisti Zeynəb Xanlarova təxminən 2 aydan sonra 28 dekabrda növbəti yubileyini, 85 yaşını qeyd edəcək. Maraqlıdır ki, xalq artisti hazırda bir ilini qeyd etdiyimiz 44 günlük vətən müharibəsinə və ordumuzun Qarabağdakı zəfərinə reaksiyasını da mediaya açıqlamayıb. Bəs Zeynəb xanım haralardadır? Sənətkar mətbuatda niyə uzaq gəzir? Xəbər zamanı xəbər verir ki, modern.az saytı sənətkarın özü ilə əlaqə saxlaya bilməyib. Amma oğlundan Zeynəb xanım haqqında qısaca bilgi alıb. Ailəsindən bildirilib ki, Zeynəb Xanlarova Azərbaycanda, Bakıdadır. Hər kəs kimi o da pandemiya səbəbindən özünü qoruyur. Qeyd edək ki, Zeynəb Xanlarova sonuncu dəfə 2008-ci ildə Heydər Əliyev sarayında konsert vermişdi. Sənətkar 12 illik fasilədən sonra ötən il böyük konsert proqramı ilə çıxış etməyi planlaşdırsa da, koronavirus pandemiyası ona mane oldu. Belə ki, əvvəlcə 28 marta təyin olunan konsertin vaxtı pandemiya səbəbiylə tamaşaçıların təhlükəsizliyi nəzərə alınaraq 3 may tarixinə dəyişdirilmişdi. Daha sonra tədbirin tarixi yenidən dəyişdirilərək 28 noyabra keçirildi. Amma koronavirusun tüğyan etməsi həmin tarixdə də sənətkarın tamaşaçıları bir yerə toplamasını imkan vermədi və konserti reallaşmadı. Zeynəb Yəhyəqızı Xanlarova 1936-cı il dekabrın 28-də Bakıda anadan olub. O, 1956-cı ildə Mirzə Ələkbər Sabir adına Bakı Pedagoji Məktəbini və 1961-ci ildə Asəf Zeynallı adına Bakı Musiqi Texnikumunu bitirib. Xalq artisti 1961-ci ildən opera və balet teatrının solisti kimi fəaliyyətə başlayıb. Üzeyir Hacıbəyovun Leyli və Məcnun Əsli və Kerem operalarında Leyli və Əsli obrazlarını yaradıb. Xalq artistinin repertuarında muğamlar, təsnif və Azərbaycan xalq mahnıları, bəstəkar mahnıları, şərq xalqlarının mahnıları geniş yer tutur. Zeynəb Xanlarova Azərbaycanın qadın xanəndələri arasında Çahargah muğamının ilk ifaçılarından biridir. Haqqında Salam Zeynəb adlı sənədli televiziya filmi çəkilib. Zeynəb Xanlarova həm də uzun illərdir Azərbaycan Respublikası Milli Məclisinin deputatı olub. Belə ki, o, 1985-ci ildən 2020-ci ilə kimi deputat mandatı daşıyıb. 1975-ci ildən Azərbaycanın xalq artisti, 1980-ci ildən SSR xalq artisti, 1985-ci ildən Azərbaycan dövlət mükafatı laureatıdır. 1996-cı ildə Şöhrət ordeni, 2006-cı ildə İstiqlal ordeni, 2016-cı ildə isə Heydər Əliyev ordeni ilə təltif edilib.